işte 3 milyar kubmetre gaz ihtiyacı var Azerbaycan əhalisi. Bunu da 2 milyar kubmetri zaten o semt gazı adına havaya veriliyor. Azerbaycan halkından alınan gaz pulu ile Rövnəq Abdullayev oğluna bahalı saatler alır. Bunu Kanal 13'ə müsahibəsi zamanı AK Partiya Başkanı Tural Abbaslı deyib. Partiya Başkanı son qiymət artımından sonra digər sahələrdə də bahalaşmanın olacağını, bunun da vəziyyəti daha da ağırlaşdıracağını deyib. Biz bir dənə bunu təmizləyib, belə deyək də, həmin o müəssisədən, zavoddan evə qədər xərcini çəkirik dövlət. O xərci al da qardaş, gələk məndən pul tutasam. Güya ki dırnağ arası büdcəyi keçir de, sən sizinle bizden tutup büdcəyi keçirmir. Mesela Rövnəq Abdullayev oğluna saat alır, özüne Mercedes alır, villalar alır, offshore zonalar, təyyarələr filan. Qeç gələk bir kasıb küsünün qanqarışınla eləyəsən bunu. Yəni bak, qazın limitini de azaldı, qiymətini de artırır. Yəni bu da ağırlaşdıracaq da vəziyyəti. Və eyniylə də bütün sahələrdə qiymət artımı oldu. Çünki elektrik enerjisi istifadə eləməyən bir müəssisə, istehsal müəssisəsi var, yox. Qaz istehsal eləməyən var, yəni qaz istifadə eləməyən yox. Avtomatik qiymət qalxacaq və bunun fonunda da artımla bağlı real insanların yaşayışını rahatlaşdıracaq bir addım atılmıyor. Bak, son bir ildə yadınıza gələn bir nüans deyin ki, bəy, yox, bir ildə və iki ildə, lap üç ildə. Deyin ki, yox, bəy, bak, bu addım oldu, doğrudan insanların həyatına müsbət təsir edən qərar oldu. Və ya da parlamentin, tarif şurasının, nazirlər kabinetinin sərəncam, hansı prezident sərəncam, fərq eləmir. Elə bir şey yoxdur. Yəni, biz ikinci, beşinci gündə parlament yığışı deyir, aha, Azərbaycanın əleyhinə isə qərar verəcək. Tarih şurası ümumiyyətlə o gizlin-gizlin yığışırlar. Bilməsə, heç yığışırlar mı? Heç o da bilinmir. Yəni, zəng edib bəlkə də. Yəni, hamısı xalqın əleyhinə qərarlar.